Salam, xoş gördük. Yenidən sizinlə həmişə olduğu kimi mənəm, həkim, psixoterapevt, yalan və bədəndir üzrə ekspert Elnar Rəhimov-Tambovski. Bugünkü mövzumuz olduqca maraqlıdır. Söhbət açacağım ki, xəyanət içərisində olan kişi və ya qadın fərq etməz. Nəyə görə bəzən boşanmırlar? Səbəblər təbii ki, çoxdur. Amma altında yatan xüsusi qaranlıq səbəbləri qeyd edəcəm. Məsələn, bir xəyanət içərisində olan kişi bəzən ona görə boşanmır ki, düşünür ki, mənim qadınıma heç kim mesaj yaza bilməz, heç kim ona kompliment deyə bilməz, xoş söz deyə bilməz, heç kimdən görüşə bilməz, heç kim ona toxuna bilməz. Və yaxud da boşandıqdan sonra ona görə ondan əl çəkmir və onu izləyir, hətta bu şiddətə qədər də gedir, çıxır. Xüsusilə Türkiyədə biz bunun şahidi oluruq ki, televizorda göstərirlər ki, kanallarda bir kişi boşanmış qadınla xətər yetirdi və yaxud onu öldürdü ki, onunla heç kim cinsi əlaqədə olmasın. Qadınlarda isə buna oxşar biraz fərqli düşüncə var. Deyək ki, qadın devlidir, amma qadın xəyanət içərisindədir, yoldaşından zəhləsi gedir, ərindən nifrət eləyir, zərrə qədər də ona qarşı heç nə hiss eləmir, amma buna baxmayaraq boşanmır. Deyək ki, kişinin müəyyən bir kapitalı var, müəyyən bir mülkü var, qadının da uşaqları var. Qadın üçün də önəmli olan məsələ axı təhlükəsizlikdir, güvən məsələsidir axı. O qorxur ki, o kişidən boşansa, kişi gedib özünə yeni sevgili tapar, onunla evlənər, bütün mal, mülk, dövlət ona qalar. Və yaxud da bu xəyanət edən qadından kişi boşanıbsa, bu xəyanətkar qadın yenə kişini izləməyə, onun varını, dövlətini izləməyə başlayır ki, kimsə, hansısa xanım gəlib ona talib çıxmasın. Təəssüflər olsun ki, bax belə qaranlıq səbəblər də var. Diqqətinizə görə minnətdaram. Sağ olun.